sevmedi. Necemen aldır benim ömrüm. Könüller okşayan koş teranedir. Güneş sevdalıdır benim ömrüm. Könüller okşayan koş teranedir. Güneş sevdalıdır benim ömrüm. Her yer şam kimi sönür şam kimi. Şagird yüreğinde mehşel yandırır. Sevimli gençlerin olur hem de mi. Hayat yollarını ışıklandırır. Her yer şam kimi sönür şam kimi. Şagird yüreğinde mehşel yandırır. Sevimli gençlerin olur hem de mi. Hayat yollarını ışıklandırır. Sevimli gençlerin olur hem de mi. Hayat yollarını ışıklandırır. Zekasını saçar yollarımıza. Işıldı ziyadır benim ömrüm. Varlığı güç verer kollarımıza. Başka dünyada müellim ömrüm. Varlığı güç verer kollarımıza. Başka... Küçük Kafkas Sıra Dağları'nın eteğinde yerleşen Şəki rayonu Küçük Dəhnə kəndi hakkında müxtəlif məlumatları izləyicilərin nəzərinə çatdırmışıq. 10 bindən artıq əhalisi olan Küçük Dəhnə kəndi tarix boyu Respublika üçün dəyərli insanlar bəxş eləyib. Bu insanların ərsəyə gəlməsində şübhəsiz ki, bizim fədakar, müqəddəs müəllimlərin rolu danılmazdır. Yəni, bütün peşə sahiblərini, bütün tarixin ən dəyərli sahələrində özünü göstərən insanların yetişdirən, əlbəttə ki, müəllimdir. Biz bu məqsədlə kəndimizdə yaşayan Ağbirçək müəllimlərimizin bir neçəsi ilə görüş keçirəcəyik və onların fikirlərini öyrənəcəyik, müəyyən suallarla müraciət edəcəyik. Dəyərli Nurlu Səhər TV izləyiciləri, hər birinizi kollektivimiz adından salamlayırıq. Vəd etdiyimiz kimi biz həm kəndimizdə, həm Respublikamızda baş verən aktual məsələlərdən söhbət açmağa söz vermişdik və sözümüzün üstündə dururuq. Biz şəhid ailəsində olduq, kəndi xeyriyyəçi insanlarını xalqa tanıtdırdıq, keçmişimiz barədə məlumatlar verdik, keçmişin qəhrəmanları, İkinci Dünya Müharibəsində həm Respublikanın, həm kəndin verdiyi tövbələri barədə söhbət açdıq. Hal-hazırda, indiki dövrdə soydaşlarımızın Rusiyada çəkdiyi əzabları Respublika rəhbərliyinin nəzərinə çatdırdıq. Bir sözlə, biz qısa müddətdə bizə gələn rəylər əsasında bunu deyə bilirik ki, mühüm uğurlar əldə edə bildik. Bugün biz müəllimlər müəllimi hesab etdiyim kəndimizin tarixində son illər xüsusilə yadda qalan rəhmətlik Rəhim müəllimin ocağındayıq. Onun həyat yoldaşı, ömür gün yoldaşı Həmagül müəllimənin evindəyik. Məqsədimiz odur ki, indiki vəziyyətdə Respublikada yaş məhdudiyyəti ilə bağlı çıxış vəziyyətinin az olması ilə bağlı gəlib onlarla görüşmək, həm xalqa tanıtmaq, həm də müəllim peşəsinin müqəddəsliyini bütün Azərbaycan oxucularına çatdırmaqdır. Mənim fikrimcə, müəllim cəmiyyətin bağbanıdır. Müəllim ömrü ömürlərə paylanan paydır. Yəni, təkcə özü üçün yaşamır. Buna görə də mən sırf uzun illər müəllim işləyən, araşdırması jurnalist, bizim həmkarımız Hamir müəllimlə bir yerdə bu ocaqda
danışık yapmak isterdik. Hürmetli müellimimizin üreyinden geçen sözleri, Amir müellimin verdiği soruların cevabını almak isterdik. Ben de Nurlu Seher verilişine bakanları salamlayıram. Ve Hamacır müellime de istiyorum ki bizim Nurlu Seher kanalı hakkında ve ona kadarki olan faaliyetimiz hakkında kısaca malumat verin. Hamacı müəllim, biz Nurlu Səhər verilişindən əvvəl bir neçə qəzetlərdə əməkdaşlıq eləmişik. Haqqın Məhkəməsi qəzetində, Sözün Hökmü qəzetində, Ədalət Kürsüsü, Haqq və Divan, Şəki Region, Şəki Media qəzetlərində Eldar müəllim, Adil müəllim və mən bir neçə illərdir fəaliyyətdə olmuşuq. İndi də Nurlu Səhər kanalı vasitəsilə kəndimizi, respublikamızı yaddaşlara yazır və bu münasibətlə də Eldar müəllimin dediyi kimi sizinlə görüşə gəlmişik. İstədik siz özünüz haqqında qısaca olaraq bizim tamaşaçılara məlumat verəsiniz. Mən 1938-ci ildə Şəkir rayonunun Kiçik Dəhnə kəndində oktyabrın 25-ində anadan olmuşam. 6 yaşımda 1-ci sinifə getmişəm. 10-cu sinifi qutarıb, ondan sonra pedagoji texnikumuna qəbul olmuşam. 2 il pedagoji texnikumunu oxuyub qutarandan sonra burada sinif müəllimi işləmişəm. Həmin doğulduğum kətdə Kiçik Dəhnə bir nömrəli orta məktəbdə. Sonra instituta qəbul olmuşam deyib. Dillər İnstitutuna pedagoji qiyabı. 2 il orada oxuyandan sonra ailə vəziyyətində görə davam elətdirə bilmədim təhsilimi. Amma kətdə sinif müəlliməsi işləmişəm. Mən müəllimə işlədiyim birinci il sinifimdə 32 nəfər şagird olub. 4 il olaraq dərs demişəm. Birinci sinifdən 4-cü sinifə kimi. Bu birinci il buraxdığım uşaqların 32 şagirdin 30-u institutu qutarıb. Alim, Fətullah müəllimin oğlu, alim, o alimdir, ya müəllimdir, adil, yadin, xatın, dünya. Çox uşaqlarımda, hamısı al təhsillidir. Elə bir ki, o uşaqlar 4-cü sinifdə 5-ci sinifə keçəndə mənim sinifimdə belə əvvəllər belə iş var, açıq dərs salardılar. Bütün iki məktəbin müəllimləri hamısı gəlib mənim sinifimdə oturdular, mən açıq dərsimdə iştirak elədilər. Hamısı yaşlı müəllimlər idi. Gəlib pedagoji şurada danışarlarmış ki, 4-cü sinifdə oxumaqlarına baxmayaraq uşaqlar. Elə bil, onun sinif şagirdlərdir. Hamısı savadlı, hamısı dünya görüşdü, tərbiyəli. Sonra mən davam elətdirdim. 4 il bulayı dəstək qutarandan sonra obri sinifi götürdüm. Belə-belə 40 il sinif müəllim işləmişim. Bu 40 ildə mən həm əlaçı müəllim adı verdilər, Həm qabaqsı marif xadımı adı almışam, döş nişanım var, qınışqam var. Sonra müəllimlər qurultayının, 4-cü müəllimlər qurultayının nümayəndə seçilmişəm Şəkir rayonuna. Belə-belə 40 ilim bitəndən sonra mənim dublemi keçirdi məktəb. Orada mənim haqqımda çox sözlər danışdılar. Bütün müəllimlər, Şagird yoldaşlarım gəlmişdilər. Mənim əsas ailədə də çox mehriban olmuşam. Məktəbdə olduğum kimi. Yaşlı müəllimlər deyirdi ki, mən 40 illiyim keçirəndə. Axıcıq Kamil müəllim durub danışdı mənim haqqımda ki, bu müəllimə həm biz üçün ana olub, həm bacı olub, həm nənə olub. Həm də müəllim olub. Biz Həval müəllimin, amma Gül müəllim deyirlər, amma mənim əsl adım Həmaldir.
Həm Ali müəllimlə fəxr eləmişik həmişə. Mənim ailədə də hörmətim artıq oldu. Qaynatam, qaynanam, baldızlarım, qardaşlarım, anam, atam mənim hörmətimi saxlayıb. Çox istəyir mən, nəsildə hamı. İndi də elə bilirlər, həmişə mən onların anası, bacısı, eli günüyəm. Bilər ki, ən parlaq ulduzdur, nur saçan aydır, dalğalı dənizdir, ləpəli çaydır, ömrü ömürlərə paylanan paydır. Saxdır, müqəddəsdir müəllim ömrü. Bu şeirdə deyilən kimi, o ömrü ömürlərə paylanan pay dedikdə, bu hansı paylardan söhbətçidir görəsən? Bəli, bu kətdə, Kiçik Dəhnə kəndində 10 min əhali var. Bunun elə bir ki, 5 mini ailədə mənim zəhmətimin bəhrələri var. Mən ham əgər bayramlarda, nə bilim, bir toyda, bir məclislərdə şagirdlərim heç görürsən, hamısı gəlir məni qıcaqlayır. Mənə deyir, uzun ömür arzulayır. Rəhim müəllimində çox kömək olub mən belə işləməyib də yaşamaq. Allah rəhmət eləsin Rəhim müəllimə. Ailədə, ha. Uşaqlar danışanda müəllimlə deyirlər ki, anamız bizi həyata gətirib, dünyaya gətirib. Müəllim bizi göylərə qucalıb. Müəllim şagirdin, uşaqların həmişə anasından, atasından sonra birinci adam olur. Mən də elə müəllimlərdən olmuşam. Keçmiş, mən işləyən, əvvəllər işləyən dövrdə vəziyyət yaxşı döydü, müharibə illəri ilə bir ki, uşaqların, iki uşağım, iki şagirdim, ayağı yalın gəlirdi dərsə, qarda. Mən onların, onlara ayaqlarına ayaqqabı almışam, eynlərinə paltar almışam. Çörək pişirərdim təndirə. Çörək pişirəndə o çörəkdən ikisini, üçünü zəmbilə qoyub məktəbə aparardım. Səhər-səhər o vaxtı uşaqların hamısına isti çörək paylayardım. Nə bilim, maaş alanlar arada konfet alıb paylayardım. Hamısının qayğısına qalardım. Ailə vəziyyəti ilə tanış olardım uşaqlarım. Kimin çox ehtiyacı olan uşaqlara həmişə yiyə durmuşam. Onların oxuması üçün çalışmışam. Mən məktəbdə işləyən dövrdə uşaqlarım da var idi evdə. Qaynanam saxlayırdı. Məktəb direktorundan, dərsdə müdüründən sonra gələrdim evə. Soruşardı qaynım, məktəb direktoru da gəlib. Dərsdə müdür, sən nə gec gəlsin? Mən məktəbdə dayanıb, əlavə, zəif oxuyan uşaqlarla məşğul olardım. Onlara səhərki dərsi öyrətməmiş evə gəlməzdim. Şükür ki, 40 ildə mən heç bir səhv bıraxmamışam. Ya ailədə, ya məktəbdə, ya dərs deyim uşaqlarda, dərs dediyim uşaqlarla, ailəmlə, elim günümlə həmişə fəxr eləmişəm. Şükür, indi 82 yaşım var, yenə məni axtar, uşaqlar arzulayır, şagirdlərim, elim günüm, hamısı mənim qayağıma qalırlar. Mən bir də cavan olub qayıtsam həyata, yenə müəllim olmaq arzusundayım. Bəxtiyar Vahabzadənin müəllim haqqında dedikləri sözlər var. Deyir, ey hörmətli müəllim, hər könüldə yerin var. Hər kənddə, hər şəhərdə sənin meyvələrin var. Əkdiyin ağaçların gülü çiçəyi solmaz. Sənin kimi həyatda varlı həyat tapılmaz. Varlı həyat, varlı baban tapılmaz. İndi yaxşı, o hər kənddə, hər şəhərdə sənin meyvələrin var. Yəni şagirdlərin var. O şagirdlərdən harada oxuyurlar, harada işləyirlər,
hansı müvəffəqiyyət əldə edib və xahiş edir, onlar barədə məlumat verəsiniz. Mən dəstəyim uşaqlardan əksəriyyəti müəllimdir. Tofiq müəllim burada, Dünya müəllim, Yadin müəllim işləyir, Abdullah müəllim, rəhmətlik müəllim işləyir. Bir Fidail var, Fətullah müəllimin oğlu. O, Bakıda alimdir. Həkim işləyəndə şagirdim var idi. Amma Gül müəllimin söhbətlərindən belə nəticə çıxır ki, hələ o vaxtki dövr üçün 32 şagirddən 30-unun universitetə qəbul olunması həqiqətən analogsuz bir hadisə idi. Biz nahaq yerə bu qapını seçməmişik. Çünki Amagül müəllim adı gələndə, Allah qəni qəni rəhmət eləsin, Rəhim müəllim adı gələndə, müəllimlikdən söz düşəndə, ziyalıqdan söz düşəndə birinci növbədə siz yada düşürsünüz. Amagül müəllim, təhsil bir tərəfdədir. Sizin şəxsi həyatınızda da belə özünüzün indiyə qədər də ağrı çəkdiyiniz bir çətin anlarınız olubmu? Əlbəttə olub. Mən uşaqlarım olanda, onlar məktəbdə institutda oxuyanda, ya da ki, Bakıda fizika riyaziyyat təmayilində oxuyanda, müəllimlikdən başqa kənddə barama qurdu bəsləyirdik. Bu barama qurdunu götürərdik. Ondan barama istehsal edərdik. Yaxşı baramamız olardı. Oradan maddi vəziyyətimizə görə tütün əkərdi. Dərsdən sonra gəyib, Rəhim müəllimdən gəyib tütün əkərdik. Tütün bezərdik, dirərdik. Oradan da pul alardıq uşaqları oxutmağa, yaşatmağa həyatda. Ailədə külfət idik. Qaynatam, qaynanam. Heç savadsız olublar, baldızlarım olub, onlar da savad. Heç bir yerdə oxumub, işləməyiblər, onların da qayğısına qalmışıq. Rəhim müəllim də, mən də, o Rəhimin bacıları elə bilmişəm, mən öz bacılarımdır. Çox əziyyətimiz olub, uşaqlar ərşə çıxınca, böyüyü, instituta gedincə. Nəvələrimdən, Şükür Allah'a, həyatda hər şeyim var. Oğlum, qızım, nəvəm, nəticə. Nəşə çıxıldı, böyüdü. Ömrümə qış gəldi, ana. Ömrümə qış gəldi, ana. Həyatda hər şeyim var. Gedir illər yavaş yavaş. Böyü nəvəm, Fərim İsmail. Ömrümə qış gəldi, ana. Ömrümə qış gəldi, ana. Doğubdur gözləri. Her şeyde gelir iller yavaş yavaş. Ömrümə qış geldi. Böyük nəvəm Fərid İsmailzadə Amerikada oxuyub qurtarıb gəldi. İndi Amerikada da işləyir. İkinci nəvəm o da Amerikada oxuyub gəldi, Emin. O da xaricdə işləyir, xaricdə olur. Sonra kızım, o biri kızımdan olan Hülviye, o da İngiltere'de okuyup geldi. Adı üniversitede ders deyir. Xarici müəllim hazırlayır, uşaq hazırlayır. O biri uşaqlarım, nəvələrim de hamısı institutu qutardı. Bir özümün kız nəvəm meydan institutu qutardı. Xanım Şahin kızı. Tibb Üniversitesi'nin qutardı. Türkiye'de magistr olmağa çalışır. Mübariz, mübarək nəvəm. O da medusunu qutarıb, tip institutunu qutarıb, həkim olmaq, uzman olmaq üçün o da Türkiyədə bir imtihan verib, indi ikinci imtihanı qalıb. O da bak, Türkiyədə olur. Belə də hamısı alt təhsilli nəvələrim. Hamısı ilə davam elətdirirlər təhsillərini magistr olmaq üçün. Nadir müəllim,
Siz Amacun Mahallemi'nin kardeşisiniz. Ailede neçə nəfər olmuşsunuz? Ve Amacun Mahallem hakkında ne diyebilirsiniz? Bizim aile 4 kardeş, 1 bacı olmuşuz. Ailemizin büyük, büyüğü de kardeşlerimden, benden de büyük bacımdır. Biz de bu dövrde, yani Sovyet dövründe yaşayış tarzımız o kadar da imkanlı olmamış. Yani təsarifatla məşğul olmuşuz. Həmişə bacım deyirdi ki, səni mən yülləmişəm. Mən yatdırmış. Yani bacım bizə ailəyə bir ana kimi, həm də yaxşı mehribançılıq yarandı. Ailəmizdə mehribançılıq oldu. Onun da olmağına bizə, bizə imkan yarandı. Biz də hamımız, qardaşlarımız, iki qardaşım da təhsil alıb, alı təhsillidir. Bacım da alı təhsili oldu, lakin iqtisadi çətinlikdən ikinci kursdan təhsilini dayandırdı. Yox, Allah'a şükür, indi yaşayırıq, yaxşı işləyirik. Hal-hazırda mən də 40 il işləyib pensiyaya çıxmışam. İndi də repertuqdan uşaq hazırlaşdıram, eləcəsi. Mən yetişdirdim, hazırlaşdım uşaqlar. Hamısı, merak edin. Hamısı universitetlərdə təhsil alır. Keçən dəfə kvel işlədə demişdim, məsələn, Günel Abdullayev var, Bahar Qədirov var. Bir neçə də, yəni yüksək ballar. Sən Günel Abdullayev 700 bal yığıb. Şəkir ayında birinci yerə, ən birinci ilk 700 bal yığan abdurent oldu. Doğru, xarici dişdiyinlər. Yani təhsil haqqında, ilm haqqında biz belə deyik də, hal-hazırda ziyalı ailə sayılırıq. Əhalisi cəmaatın içində hörmətimiz, nüfuzumuz var. Sağ olsun xalqımızı, cəmaatımızı. Cəmaatımıza daşdan çörəyin çıxardan adamlardır. Kəndimə görə fərəhlənirəm məndə ki, dəhnəliyəm. Amacun müəllimənin söhbətindən hamımıza aydın oldu ki, övladları, nəvələri dünyanın ən mötəbər universitetlərində təhsil alıb. Bugündən vətən üçün, xalq üçün layiqli övladdılar. Yüzlərlə şagirdləri universitet təhsili alıb və müxtəlif peşələrdə çalışır. Belə baxanda dünyanın ən xoşbəxt adamı adını vermək olar. Amma mən bilmək istəyərdim. Amacun müəllim, elə bir anlar olurmu ki, bütün bu dediyimiz uğurların, bu müsbət işlərin qabağında nəsə gözümüzün qabağına gəlir, hansısa bir hadisələr, hansısa bir çatışmazlıq, gözünüz, qəlbiniz axtarır, elə bir ağrı hiss edirsinizmi ki, həyatınızda bugünkü gündə nələr çatışmır? Nəyin olmasını istəyərdiniz ki, bugünə gəlib çıxsın? Bugünkü günü istəyərdim ki, məsələ, yoldaşım Rəhim müəllim. Allah rəhmət eləsin. Bu da olardı. Balalarının, nəvələrinin yaxşı işlər. Amacun müəllim, bu ana qədər olan sual cavablar bizi olduqca çox dəyərləndirdi. Çox sağ olun. Hər tərəfli suallara verdiyiniz cavab bizi və tamaşaçıları da mənə belə gəlir ki, qani edəcək. Sizə axırıncı bir sualım budur ki, həyatda dərs dediyiniz yetirmələrinizə və eləcə də Nurlu Şəhər əməkdaşlarına nə arzulayardınız, nə təşkil edərdiniz? Ən birinci demişəm sizə ki, can sağlığı arzulayıram sizin hamınıza. Mən də sizi görüb, elə belə ki, siz deməli, gör nə qədər adamlarla ünsiyyətdə olursunuz, nə qədər yaxşılıq edirsiniz, nə qədər insanları sevindirirsiniz, şadlandırırsınız, adlandırırsınız. Çox sağ olun. Fəxr edirəm sizlə ki, mənim kəndimin belə oğlanları var, belə uşaqları var, belə
Deməli, siz çox adamın qayğısına qalırsınız. Mən eşidən kimi ki, siz belə-belə işlərlə məşğulsunuz, çox sevindim. İşiniz həməşə uvand olsun. Uğurlar arzulayıram. Çox sağ olun. Mən kimi qocaman müəllimin gəlib qayğısına qalırsınız. Rəhim müəllimin adını çəkirsiniz. Qardaşımın adını çəkirsiniz. Çox sağ olun. Siz də mənim balalarımsınız, elə şagirdlərimsiniz. Çox sağ olun. Fəxr edirəm sizlə. Növbəti görüşümüz Şəki rayonu Çizdəyən kəndində öz müstəsna xidmətləri olan mərhum Yaqub müəllimin həyətindəyik. Şəfiqə müəllimə ilə görüşə gəlmişik. İndiki qadağalar dövründə biz hesab edirik ki, Şəfiqə müəllimə çox darıxır. Çünki məktəb həyatı ilə bağlı olan insanlar, ictimaiyyət içində olan insanlar həmişə özü üçün həm söhbət axtarır, dərdlərini bölüşmək istəyir, mənəvi yüngülləşir. Biz müəllim haqqında, yaratdığımız Nurlu Səhər TV haqqında müfəssəl məlumatları vermişik. İnşallah veriliş ərsəyə gələndə onu dinləyəcəksiniz. Məqsədimiz odur ki, kəndimizin tarixində öz xidmətləri olan, bu gündə, keçmişdə də öz əsl müəllim adını, müqəddəs müəllim adını daşıyan, doğruldan insanları kəndimizə, respublikamıza yaratsın. Buna görə də sizinlə həm söhbət olmaq üçün bizim həmkarımız, jurnalist həmkarımız, həm də Nurlu Səhər TV-nin həmsədirlərindən biri, uzun illər pedagogik fəaliyyətdə olan Süleymanov Hamil müəllim sizinlə söhbət edir. Şəfiqə müəllimə, mən də Çiğdəyənə kənd bir sayılı orta məktəbində uzun müddət müəllim işləmişəm. Müəllimliyin sənətinin nə qədər ağır, nə qədər şərəfli olduğunu bu gün də dərk etməkdəyəm. Odur ki, bir stajlı müəllim kimi, dərslik təcrübəsi olan müəllim kimi sizinlə görüşə gəlmişik. Hər daim şagirdlər öz sinif müəllimini, öz sevimli, istəkli müəllimlərini həmişə xatırlayırlar. Biz də çalışacağıq ki, sizin məktəblə əlaqədar xatirələrinizi bizim Nurlu Səhər televiziya verilişinə yaddaşlarına yazaq. O şairlərdən biri deyir ki, müəllim dalğalı dənizə, ləpəli çaya bənziyir. Müəllim hərarətli, günəş enerjili bir varlıqdır.
siz de xahiş edirdim ki, evvela kısa şekilde olarak öz məktəbdəki fəaliyyətiniz haqqında tamaşaçılarımıza məlumat verirsiniz. Mən 1954-55'in tədris ilində tələbəlik həyatımı qurtarıb, müəllimlik, ən şərəfli müəllimlik diplomu alıb və təhsilə başlamışam. Dərs dediyim müddətdən bu Şəki rayonunun kiçik dəyənək kəndində dərsimcəm. İndi hal-hazırda təqaüddəyəm. Sağ olsun hökumətimizi bu şərəfli adı da mənə vermişdir. Dərs dediyim müddətdə mənim çoxlu şagirdlərim, tələbələrim oldu. Hal-hazırda da həmin şagirdlərdən ən böyük vəzifələri işləyənlər, müəllimdir, həkimdir, mühəndisdir, ayrı-ayrı sahələrdə işləyən şagirdlərim var, sağ olsunlar. Hər görəndə də məni görüşürlər, hal-əhval edirlər. Qaldı özümün 6 balam var. 6-sı da ali təhsillidir. Hər biri də indi işləyir, ailəlidirlər. Öz işləri sayəsində çalışırlar. Bugün burada iştirak edə bilmirlər, çünki hər yerdə qarantindir. Qanuna tabi gələ bilmirlər. Eyni zamanda olsun nəvələrim. Nəvələrim də ali təhsillidir, hamısı. Azərbaycanın müxtəlif yerlərində təhsil alırlar. Və işlədikləri yerdə də öz hörmətlərini qazanmışlar. İstər Türkiyədə həkim işləyən var, sonra Taylanda öz şirkətində qurub işləyən var. Sayacaq çox olan. Deməli, narahat yerim yoxdur. İstər kənd əzcanadı, istər məktəb kollektivi, həmişə biz birlikdə olmuşuq və istəmişik ki, hansı sahədə işləyiriksə onu yüksəlir. Allah qoysa, prezidentimizin əli ilə bu qara qüvvələr də başımızın üstündən gedər və yenə biz bayaqki kimi şəraitdə yaşaya bilərik. Çox sağ olun Şəfiqə müəllimə. Hər şey həyatda belədir. Bünövrədən başlayır. Əgər bünövrə özün möhkəmdirsə, onu tikili çox mükəmməl başa gəlir. Şəfiqə müəllimə, Ramagül müəllimə, Abayət müəllimə, Amaliyyə müəllimə, Fəridə müəllimə. Yəni, bunlar kiçik dəhnənin orta dövr üçün deyərdim. Yəni, kəndin ziyalı təbəqəsinin formalaşmasında üstəsində xidmətləri olur. Ana evladı dünyaya gətirir. Müəllimi onu yetişdirir. Yetişən məhsul isə özünü respublikada və dünyada təsdiq edir. Biz sevinirik ki, bizim kəndimizdə sizlər kimi yaddaşlarda qalan müəllimələrimiz olub. Əlbəttə ki, bu odun, bu ocağın ziyalı kontingenti bu kəndi üçün çox işlər görüb. Allah qəni-qəni rəhmət eləsin. Yaqub müəllim də bu kəndi üçün tarix yazan müəllimlərdəndir. Biz ona görə gəlməmişik ki, Şəfiqə müəllimə hansısa dövrdə müəllimə işləyib. Bu odda, bu ocaqda çıxan evlatlar, nəvələr, hamısı deyərdim ki, ziyalıdır və ölkə üçün, dövlət üçün öz töhfələrini verir. Buna görə də siz həqiqətən xoşbəxt anasınız. Bu münasibətlə sizi mən təbrik edirəm. İnşallah nəvələr, nəticələr bu ocağın qoyduğu izi daha geniş formada davam elətdirər. Şəfiqə müəllimə, mən sizin həyat yoldaşınız rəhmətli Yaqub müəllimdən bir neçə dəfə yoldaşlıq eləmişəm. Bu yoldaşlıqlardan da biri Şəki müəllimlər təkmilləşmə institutuna bizi göndərmişdilər. Bir sayılı məktəbdən mən getmişdim, iki sayılı məktəbdən Yaqub müəllim getmişdi. O, oradakı kursu axıra qədər səbirləyib,
dayanıp bilmedi. İki saat dersten sonra bana dedi ki, bu müellimler, bu riyaziyattan güya bizi təkmilləşdirir. Ben onlardan çok bilirim, bunların hamısını bilirim. Bu hakikat idi. Ona göre de deyirdi, hamı müellim, gel gedek. İcazı alırdı ve Yağız müellimi oradan bırakırdılar. Biz hakikaten de Yağız müellimin riyaziyat müellimi kimi, onun getirmelerini, onun şagirdlerini dinlenen hemşe eşitmişim. Ancak ben bir şey soruşmak isterdim. Yağız müellimin o səbirsizliği ailede de, mektepte de özünü bir yüze verirdi mi? Yağız müellim hakkında kısaca olarak bir hatırınızı isterdik tanışasınız. Evvela ailedirse aile arasında çok söz olur. Olsa da bunu hiç kes bir yüze vermemelidir. Balaların hatırına, aile hatırına gerek hiç kes onu bilmesin veyahut da bir yüze vermesin. Olur bu. Çok çetinlikler. Ama hamısına dözmüşüm balalarım var. Bir hoş hatıra kimi bir. Şükür Allah'a. Hem işe çalışırdı. Ki balam, balalarım mektep oxusun, təhsil alsın. Eyni zamanda nevelerin de institut dokumatında onun emeği çok olurdu. Ben Allah'ıma rahmet eylesin. Amin. Onun telebeleri de var. O kadar demeli telebeyle hemşer olurdu ki. Müəllimlər vardı, indi bizden işləyirlər bizim uşaqlarımız, yani. Dərs dediğim uşaqlarımız. Gör, gəlir, Yağız kapıdan girən kimi, onlar ayağa dururlar. Evet. Müəllim atağında. Deyir, dayı bala, indi müəllimsiz, mənlə işləyirsiniz, niyə ayağa durursunuz? Deyir, biz onu adət eləmişik. Elə bilirik, yenə biz şagird, sən müəllimsən. Bizim bir naibə müəllimi var, bir məktəbdə oxuyuram, deyir. Müəllim riyaziyyat benim Şövkət müəllim vardı o vaxtı. Deyir, məsələni yazıbdı, neysə deyir, xoşuma gəlmədi. Deyir, deyir, müəllim, bu məsələni orası düz görür. Dedi, o kızım, sən nə danışırsan? Yox, bizim Yağız müəllimimiz var, bizə onu heyli öyrətmişdi. Deyir, baxdı, baxdı, dedi, sağ olsun Yağız müəllim ki, sizin kimi şagird yetişdirdi. Çok sağ olun. Şevke müəllimə, elə xatirələrdən danışdınız, qoy onu deyim. Bütün hamı bilir ki, təvaz əkarlıqdan uzaq olsa da Şəkir əyəndə ilk dəfə 700 bal toplayan mənim düz evladım olmuşdur. Düzdür. Həmin vaxtı Yağız müəllim rəhmətə gedəndə aşağı siniflərdə oxuyurdu, stres keçirdi, ciddi. İllərlə biz bu zülmü yaşadık. Ondan sonra özüne gelebilmedi. Çok şükür ki sonradan özünü toparlayıp sağaldı ve Yağız müəllimin o riyaziyyatdan söhbət açdı Hamil müəllim. Siz de naibə müəllimin riyaziyyatla bağlı fikirlerini dediniz. Ona göre bu söz yerine düşdü deyən. Həmişə de okuduğu üniversitede de riyaziyyat günü adını veren rəhmətli Yağız müəllimin əməyi olmuş. Buna görə də Allah məni qəndir rəhmət eləsin, yerdə qalanların canını sağ eləsin. Davamçılarımız çoxdur. Şükür Allahına, radiyyəmiz yoxdur. Şairlərdən biri müəllim haqqında belə bir fikir irəli sürür ki, həlimlik gözünün qarasındadır. İncəlik qəlbinin arasındadır. Her an şagirdlerin arasındadır. En mehriban dostdur kadın ömrü. Hakikaten de müəllimler şagirdlerin en yakın dostudur. Siz bu həlimlik, incelik, bu dostluk hakkında ne cür deyirdiniz? Müəllim həlim olanda, müəllim şagirdi əzizləyəndə, müəllim dostla, şagirda dost kimi yanaşanda bana belə gəlir ki tədris daha effektli olur. Daha yadda qalan olur. Xahiş edirəm, bu barədə qısa fikrinizi bildirəsiniz. Müəllimin ən çox arzuladığı onun dərs dediyi şagirdlərdir. Evet. Onun dərs dediyi müəllimlərdir.
belli şagirdlerdim. Özde müəllim elli şagirdi çok sevdi. İsteyir ki, yaxşı öyrətsin, istəyir ki, misal üçün, müəllimin verdiyi tapışıqları yerinə yetirsin. Bu, müəllimin ən böyük arzudur. Sabah, sabah, seyirler. Merhaba, hoşçakalın. Uğurlar işinizde. Merhaba. Hemşe, seslerin yükseklerden gelsin. Benim anam, benim sinif müəllimim. Hele de ben öz anam gibi sevdiğim bir kadın. Sana bu işlerinde uğurlar, can sağlığı, hoşbaxtlığı arzulayıram. Hayatın bundan da güzel olmağını arzuluyorum. Sağ ol. Sağ ol. Ben de Allah'a döyleyim ki seninkini balam var. Arzu da bir ömürdür. Payızı var, yazı var. Arzunun açılmamış hele çok buğtası var. Butalar büyük, küçük, arzular biçim biçim. Arzu ömür demektir, ömürden nize geçin. Allah Teala size ömür versin. Amin. Ve azdan çoktan kalan arzularınız da yerini yerinden olsun. Amin. Güzel insan, güzel müəllimə. Ver, ver. Güzel kadın, güzel nene, güzel ana. Yalnız benim müəllimim hakkında bu sözler diyebilirim. Yani bütün kadınlara has olan hususiyetler, benim öz anamda olduğum hususiyetler kimi öz müəllimimde de var. Ben büyünlerim, fəxr edirəm ki, ben Şəfiqə müəllimim, şagird olmuşam. Şəfiqə müəllimler, rəhmətli Yaqub müəllimler, Riyazət müəllimi kimi, her zaman onlar hatırlanırlar. Onlar həqiqi mənada kəndimizdə yetirmələrinə görə bugün də fəxr edə bilərlər. Hakikaten ben imkanımda çok söyledim. Qərənfil müəllimin qəfləti gəlib çıxışı, Şəfiqə müəllim hakkında bu sözleri demesi beni çok qəhərləndirdi. Həmişə bu yoldan keçəndə görürdüm ki, Şəfiqə müəllimə ya tək oturur ya da yanında kimsədir, həm söhbəti var. Bu vəziyyəti görəndə elə bil ki, xəyala dalırdım, keçmiş şagirdlik günlərim yadıma düşürdü. Başa düşürdüm ki, Şəfiqə müəllim indi ürəyindən hansı arzular, hansı istəklər keçir. Şükür Allah'a, düğünlərin Şəfiqə müəllim rahat ola bilər ki, onun həm tələbələri, həm də o məktəbdə oxuyan, ona dəyər verən bizim kimi, Amir müəllim kimi ziyalıları onu heç vaxt unutmur və unutmayacaq. Məğrur birinci sinifə gələndə mənə şagirdim olubdu. Mən deməzdim ki, pis oxuyurdu, yaxşı oxuyurdu. Həm qabiliyyətli, həm uzaqlı, yaxşı oxuyurdu. Şükür Allah'a, indi də mən ona pisliyə bilmərəm. Çünki əgər yaxşı oxuyurdu ki, bugünkü gəlib bu vəziyyətə çıxıbdı. Ailəsini dolandırır, anasına baxır. Balalarını yutmaqlar. Deməli, əməyim itməyibdir. Əməyim öz bəhrəsini veribdir. Şəfiqə müəllimə də mənim birinci sinifdən müəllimim olur. Valideynim qədər xətrini istədiyim müəllimələrindəndir. Çox gözəl insandır. Allah canını sağ olun. Çox sağ olun. Sizin də gəlməyiniz məni çox sevindirdi. Sevindim ki, mənim də qapımı açıb, bilən olar, mənim də yada salan olar. Mən də sonda bu studiya öz minnətdarlığımı bilirəm. Mən sinif müəllimi, anamı,
çektiğine göre, diğer taraftan ülkemize başçılarına minnettarlığımı bildiririm ki, biz böyle güzel firavanda yaşayırız. Biz müəllimler için güzel şərait yaradıb. Hamıya öz teşekkürümü bildiririm. Elə xüsus da zəhmət çəkib bura gələnlərə. Sağ olun, var olun. Mən də müəllimin sözünə əlavə olaraq Nur Şəhər studiyasına çox minnettarımı bildiririm. Ona görə ki, bizim ağsaqqallarımızı, bizim ağbirçəklərimizi belə işığı yaddan çıxartmır, işıqlandırır. Həm də bütün aləmə göstərir ki, yəni bizim belə bir ziyalımız var, belə bir ağsaqqalımız var. Çox sağ olun, hər birinizə təşəkkür edirəm. Eyni zamanda bizə bu çay süfrəsini təşkil edən evin gəlin bacısına da minnətdarlığımızı bildiririk. Həmişə belə xeyirli söhbətlərə yığışaq. Musiqidir, şirin nəğmədir, necə mənalıdır müəllim ömrü. Könüllər oxşayan xoş təranədir, günəş sevdalıdır müəllim ömrü. Könüllər oxşayan xoş təranədir. Bizim növbəti görüşümüz, bir daha qeyd edirəm ki, Şəkir ayını kiçik dəhnə təhsil sahəsində öz sözünü deyən, tanınan, dəyərləndirilən ziyalı bir ailədə Xalidə müəllim ilə görüşürük. İstərdik ki, Xalidə müəllim qısaca olaraq öz yaradıcılığı barədə məlumat versin. Mən 1963-cü ildə Şəki Pedagoji Məktəbində qəbul olmuşam, 66-da da qutarmışam. Həmən ili, indiki o vaxta Vartaşım idi, indiki Oğuz şəhərinin Calıb kəndində müəllimliyə başlamışam. Calıb kəndi ikisi, məktəb iki sektordan ibarət idi. Həm Rus, Azərbaycan sektoru idi, həm də erməni sektoru. Mən Nimət müəllimlə bərabər 1-dən 8-ə qədər də 8 illik məktəb idi. 4-dən 8-ə qədər mən dil ədəbiyyat dərsləri demişəm. O da tarix, biologiya dərsləri apardı. Qalan dərslərdə Cuvud müəllim var idi, Naxamiyan, o apardı. 2 il orada işləmiş, 2 il orada fəaliyyətimiz davam edib. Ondan sonra, 2 ildən sonra Şəki rayonunun Kiçik Dəhlə kəndinə bizi təyinatımızı alıb, mən bir nömrəli məktəbdə, Nimət müəllim də iki nömrəli məktəbdə müəllimliyə başlamışıq. Müəllimlik fəaliyyətində özüm buralı olmasam da mən Qəbələ rayonunun Orquşlar kəndi anadan olmuşam. Amma bura mən 40 ildir, 45 ildir burada yaşamışam, işləmişəm. Mənim üçün həm adamlar, həm dərs edəyim uşaqlar, mənim üçün həm əziz, həm də çox doğmadılar. Qəbələdə də evim var, başqa yerlərdə evim var, amma nəsə burada bu uşaqlara çəkdiyim zəhmətmi, fəaliyyətimi bilmirəm, mənə qoyulan hörmətimi bilmirəm. Bura mənə daha doğmadı, daha əzizdir. Elə burada da balaca evladımdan bir yerdə burada yaşayıram hal-hazırda. 4 evladımız oldu. Atam da o vaxtı uşaqlarını ziyalı görmək istəyirdi. Hamımız oxutmuşdu. 7 uşaq olub, hamımız oxudub da tam. Böyük mən olmuşam. Hamımızın hərəmizə bir sənət verirdi. Mən də çalışdım ki, uşaqlarıma bir sənət verim. Böyük oğlum politexniki qutarmışdı, amma gəldi müharibə ilinə düşdü. Cəbhəyə gedən vaxt oldu. Dünyanın yeni başlanan dövrü, keçid dövrü idi. Cəbhəyə getdi. Səhv eləmirəm, mən 700 neçə nömrəli Çastada işlədi.
Elə oradan da 2 il də qəbələ erimlisdə işləyib, oradan da pensiyaya çıxdı. Dövlətdə qiymətləndirdi oğluma, medallarla, ondan sonra evlə təmin elədi. Ortancı oğlum da Kazan Universitetində daxil oldu, neft kimyen üstünə. Bu erməni-müsəlman davası düşəndən sonra dəyişdirdik, gətirdik. İndiki keçmiş gazı, indiki yeni neft kimyen üstünə bərpa elədik, oranı qutardı. Nə bilim, nəsə alınmadı, hal-hazırda bir 20 ildir ki, Almaniyada yaşayır. Oranı vətəndaşıdı, ailəsində bir yerdə. Kızım da, o da müəllimədir, o da elə nəsə hərbiçilik bizim biraz, nəsə nətər deyirlər, qanımızdadır mı, canımızdadır mı, həm kürəkənim hərbiçidir, həm də kızım da 777-də hərbi hissədə işləyir hal-hazırda müəllimədən, orada kitabxana müdür işləyir. Öllərimdə hər ikisi biri müəllimlər inusundan qutarıbdır, qız iki evladı var. Oğlan da dil ədəbiyyat müəllim qutarıb, magistri də qutarıblar. Qız işləyir, oğlan bil qutarır. Nə bilim, böyük evladımda 4 nəvəsindən 4 uşağı var. Onlar da oxuyub, biri ingilis dili müəlliməsidir, biri həkimlikdən, nə bilim, sestralıq kollecini qutarıb. Oğlan biri texnik universiteti qutarıb, hal-hazırda işləyir Qəbələ rayonunda. O birisi də yenə o da işləyir. Pis də öyle vəziyyəti, özü də pensiyadədir. Nə bilim, Almaniyada olan iki evladı var, hələ balacadır. Axırıncı da qoxmazdı. O da dondurdu, fizika fakültəsində girmişdi, universitetdən 2 il oxudu, dondurdu, xaricə getdi, gəlb. Davam eləmədi, indi çalışır ki, uşağı oxusun. Belə 11-ci sinifi qismət olsa, 11-ci sinifi qutarır. Adı müəllim. Biz hər ikimiz eyni məktəbdə işləmişik. Onda danışdım. Mən o vaxtı həqiqi mənada sizin müəllim kollektivində, məktəb rəhbərliyində həmişə hörmətinizi eşitdim. Həmişə sizin yoldaşlar arasında böyük hörmətə layiq olduğunuzu dəfələrlə müəllimlərdən eşitmişəm. Mən istərdim ki, bir daha həmin illərə qayıdaq. Şair demişkən, qayıt uşaqlığım, qayıt bir anlıq, itən günlərimi tapmaq istərəm. Səhərlər əlimdə məktəb jurnalı, sinif otağını açmaq istərəm. Bir qədər istərdik ki, məktəb xatirələrindən söhbət biləyəsiniz. Sizin yetirdiyiniz şagirdlərin son nailiyyətlərini, kimlər haqqında, hansı məktəblərdə oxuyublar, ediblər, xaricdir. Qısa bu barədə məlumat verəsiniz. Mən... Mən 69-da bu birimin ömrəli məktəbə gəldim. Məktəb həmişə fəal məktəb oldu. Kollektivimizdə mehriban kollektiv, böyük kollektiv olmuşuq. Demək olar ki, elə mən gələndə bir Fəridə müəllim, Almaz müəllimə, mən Sımmüzər, Suraya biz idik də, qadın müəllimələri. Elə, üçümüz də bir yerdə Suraya müəllim. Dünyasını dəyişənlərə Allah rəhmət eləsin. Qalanlara da Allah can sağlığı diləyirəm. Bir yerdə elə paralel işlədik. Elə demək olar ki, 40 il bir yerdə, 42 bir yerdə paralel işlədik. Burada bu uşaqlar da, müəllimlər də hamısı mənim üçün doğmadı. Mən heç geylik, başqa rayondan gəlmək kimi özümü hiss eləmədim. Hamısı mənim üçün əziz, hamısı mehriban kollektiv olmuşuq. Mən yetirmələrimə gələndə Pusat Kazan Universitetində dərs deyən çalışan Məmmədov Musa'nın uşaqları var. Hə. Rizmandı, Arifdi, Eldardı. Hə. Ondan sonra Fəxridi. Onlar mənim şagirdlərim oldu. Onların soraqları Musa'da ardından gəlir. Nijni Novqorodda Musa'da neft kimya institutunda elmlər doktorudur. Evet. Yer üstü ixtiraları var. Bu məlumatım var. Ha, ixtiraları var. Yəni o uşaqların 3-4-ü də mənim şagirdlərim oldu. Son zamanlarla keçənki buraxılışımda Söhravın nəvəsi tibbin üstünə girdi. Mən şagirdim oldu. Bu ilki buraxılış, keçənki buraxılışda mənim sinifim oldu.
Oradan Nazım müəllimin oğlu nəvəsidir. Oradan Mehdi'nin rəhmətlik. Allah rəhmət eləsin. Sevinç müəllimin uşağıdır. Vakifin nəvəsi Gölabatındır. Ondan sonra aşağıda Cahan Simiral deyilən uşaqdır. Onlar hamısı inusta giriblər bu illərim. Keçən iki uşaq məzunlardır onlar. Yaxşı nəticələri oldu onlarda. Nə bilim, mənlə bərabər Güzar müəllimdir, mənim şagir, birinci şagirdim oldu. Çin-çin işləyir, sonra da mənim nəvələrimə dərs deyir. Ondan sonra kənddən nə bilim, ağrınım olan var, tip işçisi olan var. Getirmələrim, nə bilim, hamıza elə bir ki, mən onlara öz doğmam kimi, öz evladım kimi elə bir ki, o münasibəti bəs var. İncə yolda, mağazanın qabağında Elmana rast olmuşam. De görürüm, nesə alasıdır, de görürüm, qolunu açıb deyir. Deyir, deyəm, ayaman çoxdan da müəllimimi görmürəm. Gəl, sən qucaqlayım mı? Deyirəm, sən mənim balam döysən. Deyir, elə birəm görəndə anam görəm. Deyirəm, mən də sizi görəndə elə birəm balamsızlar. Sizin fəxriniz elə birəm mən öz balalarımın fəxrimdir. Sizin yaxşı işlərinizdən həmişə elə birəm, deyirəm, mənim uşağımda, mən yetirməndir, mən. Nesə sinif müəllimi öz uşaqlarına ana münasibəti kimi olurlar. Mənim, mən indi yerdə qalan da işləmirik, Allah yerdə qalanlara can sağlığı versin. Bir nömrədir, iki nömrəli məktəbdə mənim üçün əziz oldu. Çünki orada Nimət müəllim işləyib iki nömrəldə, bir nömrəldə mən işləmişim. İki nömrəli məktəbə nəvələrim getdi, sabahı oranı yetirməsidir. Birbaşa rus dilində gedib Kazan Universitetinə imtihan verib rusca oxumaq. O vaxtda hazırlıq da yox idi, müəllim yanına qoymaq da yox idi. O məktəbin yetirməsi idi. İki nömrəli məktəbin yetirməsi idi. Bacarıqlı müəllimlər çoxdur. Ondan sonra da hamısına müvəffəqiyyətlər arzulayıram. Allah hamısına can sağlığı versin. Sağ ol. Allah Nimət müəllimə rəhmət eləsin. Xahiş edərdik ki, Nimət müəllim haqqında da bir kəlmə deyəsiniz. Onun arzuları nə idi? O öz ailəsində nələri görmək istəyirdi? Şəxsən mən sizin Arif adlı oğlunuzu çox yaxından tanıyıram. Bizim uşaqlardan biri onun xidmət elədiyi hissədə əsgərdə olanda gələndən sonra onun haqqında o qədər mehribancasına söhbət eləyirdi ki, özüm də gedib bir dəfə şahidi oldum. Halal olsun sizə ki, elə bir evlat tərbiyələmisiniz. Xahiş edirəm, bir iki kəlmə də yoldaşınız haqqında, onun istək və arzuları haqqında. Yoldaşım da, mən də. Biz nəsə var dövlət yığaq, pul yığaq, nəsə tikək, yaradaq, bu haqda fikirləşməmişik. Həmişə fikirləşmişəm ki, uşağımız məktəbə girsən, uşağımız məktəbə oxusun, dərs oxusun. İlə müəllim də olsaq, çox zəhmətkeş ailə olmuşuq. O yetim oğlan olubdur, mən də qərib müəllimə gəlmişəm. Əl-əl baş-başa vermişik, tütündə də çalışmışıq, məktəbdə də çalışmışıq. Evlatları nəsə... Hasat məsələ də öyle idi. O vaxtı telefon yox, ondan sonra təyyarə yox. İldə iki dəfə buradan Tataristana gedirdi, bir həftəyə gedirdi, bir həftəyə gəlirdi uşağın. Bu hamısı, məsəl üçün, bir müəllimliyin pulundan bunun ödənəsi şey də öyle idi. Çalışırdıq kənddə zarfadında, tütündə, orada, burada. Yəni, arzu idi ki, uşaqların oxutsun, evet. Bir sənət yiyəs eləsin, bir sənət sahib eləsin. Nə bilim, şükür Allah, indi nəvələr də oxuyub, indi onun adını daşıyanda birini qoymuşuq, bu illərim o 11-ci sinif qutarır, həmən məktəbdədir, öz işlədiyi Allah məktəbdədir. Allah toplasın, orada oxuyur. Qismət Allah görək, indi nə olar. Allah dünyamıza salamatçılıq versin, o deməsin, qara buluqlar çəkilsin, geçsin bütün xalqımıza, hamıya, bütün dünyaya əmin amanlıq arzulayıram ki, hamı arzusuna çatsın. Mən bugünkü görüşümüzdə ona görə çox suallar vermədim, danışmadım ki, şəxsən mən də bu evin sakinlərindən biriyəm. Çünki Arif Axundovla biz uşaqlıqdan dostluq eləmişik, bir çörək kəsmişik, bir yerdə böyümüşük. İndinin özündə bütün kənd əhalisi bizim yoldaşlığımıza, dostluğumuza qibtə eləyir ki, həqiqətən də uşaqlıqdan bu münasibəti qurub, İndiki yaşa qədər davam elətdiririk, düzdür. Arif kənddən çıxandan sonra bu evə giriş-çıxışımız azalır, amma
Halide müəllim haqqında bütün kənddə olan hər kəs yalnız xoş xatirələr danışa bilər. Danışıqından da məlum oldu ki, müəllimənin onun ailəsi də təkcə özləri kimi yox, həm də müxtəlif sahələrdə ölkəmizdə öz işini görən, öz töhfəsini verən insanlardandır. Arif qeyd elədi Hamil müəllim də, Xadə müəllimə də ki, vətəndar gündə olduğu bir vaxtda hər bir hissədə illərlə çalışdı, həmişə də diplomun arasında bütün orada hərbi xidmətdə olanların hamısının hörmətini qazandı. Günü bu gündə lap əvvəldən indiyə qədər onun haqqında heç bir mənfi söz danışan olmuyor. Buna görə də mən öz ailəm haqqında müəyyən sözlər danışmağa həyəcandan çətinlik çəkirəm. İnanıram ki, Xalidə müəllimənin təkcə kənddə yaşayan şagirdlərinə deyil, öz övladlarına verdiyi tərbiyənin də bəhrəsi, onların da əhatə olunduğu yerlərdə Respublikanın müxtəlif sahələrinə yayılacaq. Mən bu evi, bu ocağın doğması olduğuna görə Xalidə müəllimənin ata evində tanıyıram, onlarla da münasibətim olub. Yəni, təkcə Xalidə müəllimə dəhnənin yox, əvvəl yaşadığı indiki Oğuz rayonunda fəxridir. Həmin yaşadığı yerlərdə də mən onun özü haqqında, onun əsli, nəcabəti, nəsli haqqında çox müsbət fikirlər, rəylər, hətta Respublika rəhbərlik səviyyəsində çalışan, özünü təsdiq edən insanlarından münasibətlərim olub. İstəyərəm ki, həmişə bu oda, bu ocağa xoş məqsədlərlə gələk və sonda istəyərdim ki, Xalidə müəllimə bizim təsis etdiyimiz Nurlu Səhər YouTube kanalına, o cümlədən Şəki rayonu Kiçik Dəhnə kəndində yaşayan insanlarımıza öz sözünü, öz töhfəsini tanınmış, dəyər sahibi olan bir müəllimə kimi fikirlərini desin, arzusunu bildirsin. Uzun ömür arzulayıram, davamlı olsun, uzun ömürlü olsun. Sizə də yaradıcılıq müvəffəqiyyətləri arzulayıram. Allah canınıza sağ eləsin. Siz də yazın, yaradan. Dünyamızı, nətər deyirlər, yaxşını, pisini işıqlandıran. Elə də eləyirsiniz. Xalqımıza da əmin-amanlıq, xoşbəxtlik. Sizə də o cümlədən. Piravan həyat arzulayıram. Ona qaldı, sən bizim ailə münasibətin necədirsə, biz də səhərə qarşı Hamil müəllim mənim iş yoldaşım oldu. Siz də həm bir ay Amalya müəllim yerinə elə mən də dərs deyib şagirdim kimi, ondan sonra qonşu kimi, yaxın ananla yaxın bir müəllim yoldaşı kimi çox mehriban olmuşuq, bir ailə kimi olmuşuq. Allah dünyasını dəyişənlərə də rəhmət eləsin. Allah sizə də can sağlığı versin, yazın, yaradan, müvəffəqiyyətlər arzulayır. Nurlu Səhər kanalına uğurlar arzulayır. Gidir şirin nəğmədir, təcəmən alıdır müəllim ömrü. Könüllər oxşayan xoş tərhanədir, günəş sevdalıdır müəllim ömrü. Könüllər oxşayan xoş tərhanədir, günəş sevdalıdır müəllim ömrü. Hər yer şam kimi, sönür şam kimi, şagirdir eyində məhşəl yandırır. Sevimli gənclərin olur həm də mi həyat yollarını. Çox hörmətli Amalya müəllim, bugün biz kəndimizin tarixində öz xüsusi rolu olan ziyalı müəllimələrimizin, ağırbıçək müəllimələrimizin evlərində olub, onlar haqqında
Məlumat toplamaq və Kiçik Dəynə kəndində yaşayan indiki və gələcək nəsillərə ötürmək və sizin gələcək planlarınız haqqında müxtəlif suallarla müraciət etmək fikrindəyim. Bugün mən danışmağa çətinlik çəkirəm, çünki mən ilk dəfə ərkəsövüm bir uşaq məktəbə qədəm qoyanda anamdan sonra sizi görmüşəm. Siz də ilk dəfə fəaliyyətinizə məhz mənim birinci sinifə qədəm qoyduğum sinifdən başlamışsınız və çox sevindirici haldır ki, həmin sinifdə oxuyan uşaqların demək olar ki, hamısı ölkənin müxtəlif ali təhsil müəssisələrində təhsil almış həkimləri, mühəndisləri, radio texnikləri və müxtəlif peşə sahibliyini yenəliklər. Əvvəl dediyim kimi, mən həyəcanımdan danışa bilmirəm, çünki ana əvəzi hesab etdiyim Amaliyyə müəllimədən həmişə mənə qarşı olan sualları gözləmişəm. Bugün ona görə də mənim sevimli müəlliməmə ana əvəzi hesab etdiyim ikinci anam Amaliyyə müəllimlə diyaloq aparmağı Hamir müəllim bu söhbəti siz aparasınız. Amaliyyə müəllimə. Bizim Nurlu Şəhər sosial kanalımızın təsisçilərindən olan Eldar sizin haqqınızda o qədər xoş sözlər söylədi ki, sanki mənim yadıma Bəxtiyar Vahabzadənin aşağıdakı misraları düşdü. Şair deyir ki, yaşamaq yanmaqdır, yanasan gərək. Həyatın mənası yalnız ondadır. Şam əgər yanmırsa yaşamır demək, onun da mənası yanmağındadır. Necə ki, Eldarın müəllimi olduğunuz kimi indiyə qədər sizin yüzlərlə şagirdləriniz olmuşdur. Sizdən artıq dərəcədə xahiş edərdik ki, siz pedagoji fəaliyyətiniz haqqında, özünüz haqqında qısaca olaraq məlumat verəsiniz. Mən Əliyeva Avaliyyə Mikayəl qızı, 1949-cu il 16 noyabr tarixdə Şəmkir rayonunun Çaparlı kəndində anadan olmuşam. Orta məktəbi qutarıb ali təhsil almaq üçün Gəncə Pedagoji İnstitutuna qəbul olmuşam. İbtidai sinif üzrə ali təhsilliyə 71-ci ildə institutu qutarıb Şəki rayonu Kiçik Dəynə kəndinə təyinatlə müəllim gəlmişəm. Müəllimlik fəaliyyətimin birinci Eldar dedi, mən Eldar Gülün sinifi ilə başlamışam. Bir sinifdə 32 uşağım olub. 32 uşağın təlim tərbiyəsi ilə təzə məktəbi qutarıb gələn bir vətəndaş, məktəbin direktoru Mikayəl müəllimin, zavuçu Yaqub müəllimin, Allah onlara rəhmət eləsin, onların sayəsində hər gün dərsdə oturmaqla, hər gün çox da ki, institut qutarmışam, tədribə ayrı şeydir. Onların sayəsində mən bu səviyyə çatmışam. Düzdür, məktəbi mən elə zəifdə qutarmamışam, amma praktika getdikcə, artdıqca uşaqlara münasibət, yoldaşlara münasibət, kənddə hörmət qazanmaq özümə görə, öz səviyyəmə görə özümə hörmət qazanmışam. ...45 il müəllim işləmişəm. 4 ildə institut qutarmışam, 49 il müəllim iş stajım var. 2015-ci ildə 65 yaşım çıxdığına görə məktəbdən hökumətin qanunu ilə azad olmuşam. Və hal-hazırda da mən o məktəbə yenə gedirəm də, gəlirəm də, ona görə ki, orada mənim nəvələrim oxuyur. Müəllimlərlə əlaqəm var, məktəblə əlaqəm var. Bir işləri olanda, bir gediləsi yerlər olanda çox vaxtı yenə məni çağırırlar ki, gəl gedək. Bir mən də ölüm də, yəni qocaman müəllimləri, həmişə bizim məktəbdə hörmət var. İndi gəlmişəm, öyüdə oturmuşam, öz nəvələrimlə məşğul. Mən baş müəllim adına layiq görülmüşəm, birinci dərəcəli müəllimə. İndi də veteran pensiyacıyam. Demək veteran? Veteran pensiyacı.
Yani buna mal təhsil nazirliyinin əliyinə verilən sənədlərdir. Çok güzel. Biz Hamacın müəllimədən müsahibə götürəndə ona da belə bir sual vermişdik. Ey hörmətli müəllim, hər könüldə yerin var. Hər kənddə, hər şəhərdə sənin meyvələrin var. Əkdiyin ağacların gülü çiçəyiz olmaz. Sənin kimi dünyada barlı bağban tapılmaz. İndi sizə də eyni sualla müraciət edirik. Sizin de yəqin ki, şagirdlərinizdən bu gün sizinlə çiyin-çiyinə işləyən, o və ya digər şəhərlərdə çalışan təhsilli mütəxəssislərimiz var. Onlar haqqında qısaca olaraq xahiş edirik, məlumat verirsiniz. Məsələ, məktəbdə yenə bəyəkçi kimi deyirəm, mənim öz gəlbim, mənim sınıfımı qutarıb. Səliqəli, sakit, pedagoji, onun pedagoji işi yox idi, o oxuyurdu. İnşaat mühəndisin üstlarında. Mən onu gətirdim məktəbdə, gətirmədim, oxuddum tərdəndən. Gəldim məktəbdə mənim işlədim. Çiyin-çiyinə, mənlə barabar. Məsələ, Babaşova Tahirə var, yenə mənlə barabar çiyin-çiyin işləyir. Mənə qarşı hörmətləri hədsizdir. Məsələ, Pərvanə doktor var, ailəm qarşı, dünya qarşı, mən, o məni görür, bəlkə də 10 kilometrdən üstümə gəlir. Yəni, mən bunu özüm qazanmışam. Bəli. Onlara münasibətində qazanmışam. Məsələ, İsmail oxuyurdu bunlarla. Ha, bu televizorda düzərdən gəlir. Harada görəndə, axırda bu axır dövrədə maddədə mənim. Uşağımın biri var, onun sənsini dedim oğul, mən daha sinifdə işləmirəm. Onda mən sinif ixtisara düşmüşdü deyib, Şuba müəllimin dövründə mən keçdim fənnə. Mən bunlar, mən öz dərst edeyim uşaqlardan heç vaxt da hörmətsizlik görməmişəm. İndinin özündə də. İsteyir, harada olurlarsa olsun, haradan gəlirlərsə gəlsin. Heç kim, heç kimlə nə var istəyəmir, nə bu. Əməlim, xoş gördün, nə tərsən bu özü böyük bir sevişdir bizdən ötəri. Bizim barımız budur. O uşaqları görəndə elə bilirik ki, gül çiçək açıb hər yer. İstər istəməz, nə qədər savadlı olursan ol, İlk dəfə hansısa bir işi görürsənsə, çox çətin olur. Yəni, birinci dəfədən o boyda uğur qazanmaq hər adama nəsib olmur. Mən çox sevinirəm ki, Amaliya müəlliməm ilk sınağında bizim sinifə qədəm qoyduğu ildən özünü təsdiq etdi kənddə yetişdirdiyi. Belə desək, bənzətməklə desək, yetişdirdiyi meyvələrin bəhərini gördü və onu yaşadan da, indiki səviyyədə, maşallah, gümrə saxlayan da bizlərin ona olan qayğısıdır, hörmətidir. Mən hətta çaşıb bir dəfə dönə-dönə mama-mama demişdim, yadımdadır. İki dəfə də məni döyüb, o da yadımdadır. Amma haqlı yerə döymüşdü, bir dəfə Bir dəfə dərsimi oxumuşdum, səhlənkarlıq eləyib. Cüzi bir səhvə yol vermişdim ki, onunla da bütün hər şey dəyişirdi, bir onda döymüşdü. Ağladım, ağladım, axırda barışdı. Səhər görəndə öz anamız kimi yaxınlaşırıq, salamlaşırıq, görüşürük, hal-əhval tuturuq. Çox gözəl haldır ki, Amaliya müəllimin həyat yoldaşı da bu sahənin adamıdır. Onu da kənddə çox yaxşı tanıyırlar, kəndi xeyrində, şərində, həmişə üzdə olan adamlardır. Mən də Şəkir əvrək kiçikdənə kəndində 48-ci ildə anadır olmuşam. Kiçikdənə kənd bir nömrəli orta məktəbi tutarmışam. Gəncə, Həzəm Ezərdabə adına Gəncə Dövlət Pedagoji İnstitutunu təbul olunub, 4 il orada təhsil aldıqdan sonra 1971-ci ildə təyinatla Şəkirə yoluna gəlmişəm. Birinci il Bolu-Dərə kənd 8-lik məktəbində işləmişəm, sonra hərbi xidmətdə olmuşam. Hərbi xidmətdən qayıdıb gələndən sonra Dərə Cənnət kənd 8-lik məktəbində müəllim işləmişəm. Ondan sonra Kiçik Dəyənə kənd 1 nömrəli məktəbə gəlib fəaliyyətimi orada başlamışam. Uzun müddət pedagoji işlə məşğul olmuşuq.
Mən də həyat yoldaşım Amali müəllimə yeri gəldikcə lazım olduqcam dayaq durmuşam. Çünki onun körpə uşaqları, ev işləri, hər şey onun boynunda idi. Məktəb işində ona yardım lazım idi. Lazım olduqca mən də ona kömək edəmişim. Mənim də yetirdiyim uşaqlar var, şagirdlər var. Onlardan da pedagoji sahədə işləyənləri var, ayrı-ayrı sahələrdə işləyənləri var. Və harada görüşürüksə, harada rastlaşırıqsa, lazımı səviyyədə mənimlə salamlaşır. Hal-əhval tutur. Bu da bizim üçün ən böyük fərəhdir. Üç evladımız var, təhsillidir. Kənddə işləyirlər, pedagoji sahədə olan da var, təsərrüfatda işləyənimiz də var. Onların da uşaqları var, onların da uşaqları məktəblərdə, institutda oxuyanı var, orta məktəbdə oxuyanı var. Bu da bizim üçün fərəhdir ki, bizim də övladlarımız elm sahəsində addımlayırlar. Mənə gəlincək, mən də ki, indi pensiyacı bir vətəndaşam, bir müəlliməm, dövlət tərəfindən verilən təqaidini dolanırıq. Bir ailədə üç övlad da bizim balımız, bir qızımız. Ailəlidirlər, dörd uşaq birinin var, üç-üçdə bir qızım var, üçü də bu yanımızda olalım. Onda nəvəmiz var cənim. Allah sağ olun. Allah sonda bizim kanala nə demək istəyərdiniz? Sizin kanallar onu deyərik ki, axarlı olsun, həmişə bol uğurlarınız olsun, işlətdiyiniz kameralar xeyir işlərə işləsin, yaxşı yerlərə gedir, yaxşı yerlərdən gəlin. Sədənizi eşidəndə biz də ürəklənək, fərəklənək, istəyir hamı məlum olsun, istəyir sən ol, istəyir adil olsun, istəyir bizim bu zaman oğlanımız olsun. Bu da, bunun atası bizi görəndə az qalır ki, az qalır yox ilə öpür, bax, qucaqlayır, öpür bizi o. İndi o bizi tanımır, dərindən tanımasa da. Rəhmətlik babası bizlə işləyir. Babası mənim yanımda məktəbdə neçə il təsərrüfat müdürü işləyir. Deyirdim ki, ay, deyirdi ki, ay gəlin, yaman səsin gəlin. Odun qazazı olanda deyirdim ki, odun bir yer gəlməsin. A, deyirdi, lompolom çalıb gətmişəm səni. Valla, lompolom çalıb qaytaracaq. Deyirdi, başıncı dayı, Allah'a qaytaramışsın. Deyirdi, niyə deyirdim, indi üç uşaq var. Bəra nə qaytaracaq? Amma ne məlumə, biz uşaq vaxtı sizə çox zulüm vermişik. Çox incitmişik. Hər halda bəhrəsini gördünüz. Amma istəyərdim ki, sizin sevgisi allarınız hansı o? Necə xatırlayırsınız? Ən yaxşı günləri, ən sevimli günləri hansı günləri hesab edirsiniz? Bilirsən, Mehdar, bizim bütün valideynləri, valideyn, hamı valideyni, müəllim, müəllimdir, valideyndir. Amma sevimli günlər bizdə çox xoş olur. Şagirdin məktəbdə yaxşı oxuması, şagirdin gedib ali təhsil almaq üçün məktəbə girməsi. Bu, hər bir müəllimin arzusudur. Evdə, ailədə də hər bir valideynin arzusudur ki, uşağı böyüsün, məktəbə girsin, oxusun. Ən çox da mənim ən çox sevindiyim mənim nəvələrimin ikisi birdən instituta girməyi olur. İkisi də birdən magistraturanı qarmağı olur. O qıraqdan gələnlər də, onlar da mənə sevincimdir, onlar da mən. Evdarın üstüne girib, mən üç dəfə Evdarın qapısına getmişəm, söhbət ondan gelmir, Evdarı istəyib getmişəm. Və yaxud da onlar bizim üstümüzə gələnlər, biz elə bir ki, fərəhlənməyi dağa döndürürəyimiz. Ki, gör, 71-ci ildən bu yerə mən Evdara birinci sinifdə dərs demişəm və yaxud da Şubaya dərs demişəm və yaxud da İsmailə dərs demişəm, Yeganiyə dərs demişəm, kiməsə, bu məni görüb üstümə gəlirsə, onu da görmək nə qədər sevinirəm. Çox sevinirəm. Elə ki, mən oldum bu müəllimlərin hamısı. Müəllim ikinci anadır, ikinci atadır məktəbdə. Biz buna sevinirik. Allah hamını həmişə sevindirən elinə yönəsin. Çox sağ olun. Həmişə sevinçli günlər yaşayasınız. Sağ olun, var olun. Ailəniz daim xoşbəxt olsun. Qapınıza xeyir işləriniz. Sağ olun, sizlə belə. Sizlə belə. Biz...
dilər gəlib mələr, mələr qəlbimdəki xatirələr. Hər bir kəndin, elin, obanın, devletin inkişafı, təşəkkür tapması onun ziyalılarının səviyyəsi ilə ölçülür. Bizim yaşadığımız Kiçik Dəhli kəndidə 10 mindən artıq olan əhalisi olan bir kənddir Fəridə müəllimə. Biz vaxtı ilə kəndimizin bugünə gəlib çatmasında xüsusi xidmətləri olan yaşlı abiçək müəllimələrimizlə görüşüb, kənd üçün gördüyü işlərdən söhbət açmaq, kənddə yaşayan həm kəndlilərimizə, Respublikanın bütün bölgələrindən, dünyada bizi izləyən izləyicilərə bu kəndin elm sahəsində qaymaqlarını üzə çıxarıb göstərmək fikrindəyik. Növbəti dəfə sizin evinizdə qonaq olmuşuq. Özünüz də bilirsiniz ki, Amil müəllim sizinlə uzun illər həmkar olub. Bir məktəbdə işləmişsiniz, bir kollektivdə çalışmışsınız. Ona görə də istərdim ki, bizim təhqiqatçı jurnalistimiz, həmkarımız, Amil müəllim sizə maraqlandığımız suallar barədə müraciət etsin. Elə müəllim, hər birimiz yaxşı bilirik ki, müəllimlik şərəfli və müqəddəs peşələrdən biridir. Bu peşə sahibləri həmişə xalqına sədaqətli, mehriban olmuşlar. Müəllim ucalığı, müəllim mənəviyyatı öz şagirdlərinin qəlbində həmişə yaşayıb və yaşayacaqdır. Ona görə də əvvəlcədən xahiş edirdik ki, Fəridə müəllimə özünün məktəbdəki fəaliyyəti, özünün təcrübə-i halı haqqında qısaca da olsa tamaşaçılarımıza məlumat versin. Mən elə bil ki, 1961-ci ilin sentyabrində müəllimliyə ilk sinifim Çingizgilin sinifidir. Verə müəllimgin sinifidir. O sinifdə yaxşı sinifliydi. Mən həmişə çalışmışam ki, mən rəhmətlik dədəm deyərdi ki, elə bil ki, qapının ağzında maaş şöbəsinin müdürü durur. Qızım, sən mənim başımı aşağı eləmişsən ha. Həmişə uca ilə. Ona görə dərsini yaxşı gecə səvaratdan oxu, çalış, şagirdlərini də yaxşı öyrətməyə çalış. Odur ki, dedəmin vəsiyyətini əməl edərək, mən də şagirdlərimi həmişə yaxşı oxumağa çalışmışam. Mən yaxşı çoxlu sayda ali təhsilli uşaqlarım var, qızlarım var, orta təhsilli şagirdlərim var. Hamısı mənə hörmət eləyirlər. Mən də onlara hörmət eləyirəm. Elə bil ki, ana-bala kimi. O cümlədən həmişə istəmişəm ki, dərs dediyim uşaqlar məndən yüksəkdə dursunlar. Mən elə bil ki, aşağı səviyyədəyəm. O vaxt institutlar yox idi da bizim dövrümüzdə, amma güldü məndir. Məndən yüksəkdə dursunlar. Ona görə hələ də mənim uşaqlarımın qulağında sırğadır ki, bizim müəllimimiz bunu deyirdi bizə. Öz uşaqlarımı da oxutmuşam. Bax, Qəbələdəki qızın uşaqları da al təhsillidir. Buradakı Nuriye müəllimin uşaqları da al təhsillidir. Ondan sonra, bax, Qiyasın uşaqları da al təhsillidir. İşləyir biri balacası. Sağ olsun. Hökumətimiz də sağ olsun, bələdiyyələrimiz də, kəndimizin cəmaatı da hamısı yaxşı insanlardır, yaxşı adamlardır. Mən razıyam, əki. Mən xəstə düşürəm, kəndimizin heç qohum, qardaş yox, tanımadığım şagirdlərim mən görməyə gəlirlər. Vallaxam, çünki mən onlara vaxtıyla hörmət eləmişəm. Hörmət eləmişəm, onlar da indi istəyirlər, məndən hörmət görsünlər. Sağ olsun. Fəridə müəllimə. Bəli. Biz ikimiz də bir saylı orta məktəbdə dərsləmişik. Mən işlədiyim müddətdə həmişə pedaqoji şöri iclaslarında məktəb rəhbərliyi tərəfindən sizə verilən təşəkkürləri eşitmişəm. Müəllim kollektivində böyük hörmətiniz olub. Bilədim. Hələ mən orta məktəbdə oxuyan müddətdə 8-ci sinifdə ana dilindən şifahi imtihan verirdim. Onda siz
rəhmətli Hamil müəllimin asistenti idiniz. Mən suallara cavab verdikcə siz istəyirdim ki, fərəhlənirdiniz. Xahiş edirəm, həmin dövrlərə qayıdaq. Siz orta məktəbdə işlədiyiniz kollektivdə müəllim yoldaşlarınız haqqında, özünüz haqqında danışın. Məktəbdə də müəllimlərim, həmin mənim sirdaşım oldu, həm tərəfdaşım oldu, həm də yoldaşım oldu, bir sözlə. Heç birindən bir pislik görməmişəm, özümü doğru dürüst aparmışam, ondan sonra səliqəl aparmışam, tərbiyəl aparmışam, ona görə də bütün kollektiv mənə sevirdi, həmişə. Həmişə onların sevimlisi olmuşam. Çünki mənim dərs dediyim uşaqlar yaxşı oxuyurdular. Dərs dediyim uşaqlar da mənim kimin sinif rəhbəri olursa deyir fərdi müəllim yetişdirməsi. Bəli. Yetişdirmə. Əsas yetişdirməkdir. Bəli. İz qoyuş gedirsən. Yaxşı fərdi müəllim, indi o yetişdirdiyiniz şagirdlərdən bu gün həyatda və ya digər sahələrdə işləyənlərdən kimləri bəli. Mail doktor, Mail doktor, qədim doktor Şəkidə işləyir. Ondan sonra Laçın doktor, bax, dörd yolda maddəsi İraqlıya. Ha, diş həkimi. Ha, etibar, əhliyyən doktor. Onlar hansı sizin şagirdiniz var? Hansı şagirdlərin. Rövşəni, özünüzün rövşəni, həkimdirlər. Al təhsilli müəllimlərim də oldu, al təhsilli kənd təsərrüfatı institutunu qutaranlar da oldu. Əli Səhzad Zülqədər Dayanoğlu, çox adamlar, Saadət müəllim bax, hamısı mənim şagirdim oldu. Əhliyazad, onlar hamısı bir sinifdilər. Öyrətdiyim müddətdə bəzi müəyyən müəllim olurdu, gəlib mənlər məsləhət alırdı. Uşaqlar qalxıq deyirdilər ki, müəllim, bizim biliyimizi o müəllimə vermə də, deyirdim oğul, bilik başda olur, sözdə olmur. Gülürdülər. Elə siz o vaxtı bilikli olduğunuza görə sizi deməli imtihanlarda müəllimlərə asistent təyin edirdilər. Bu rayonumuz Oğuz'a çevrilmişdi də. Səfiyyə Dibirova. Orada komsomol təşkilatı idi. Bu Həmidov Sabirlə rəhmətli ora çağırılmışdı. O cümlədən mənə də söz verdilər. Söz verdilər. Mən çıxdım, danışdım, Səfiyyə Dibirova dedi ki, bu uşaq olmağına baxmayaraq, hələ köçməmişəm, bunda ait olmasın. Bu uşaq olmasına baxmayaraq, gör bunun nitqi nətər idi, nətər danışır. Deyir, ay bala, hələ dövrər çəkirmişəm, amma mən deyə Akivin ölməsi mənə biraz ləngitdi. Mən 41 il stajdan çıxmışam pensiyaya. İndilərdə çıxsaydım, öz yaşımı bitirib çıxsaydım. Mən 400-ə kimi maaş alardım, pensiya alardım. Sizin yoldaşınızın adını çəkdiniz. O vaxtı rəhmətli Akivi də mən çox yaxşı tanıyıram. Çünki biz bir növ qonşu sayılırıq. O həm də səhvləmirəmsə, kənddə dərzi də işləyirdi. Xəstəxanada təsərrüfat müdiri işləyirdi. Allah rəhmət eləsin. Amin. Həmin ölənlərinə Allah rəhmət eləsin. Yerdə qalanlara can sağlığı versin. Hökumətimizin də canı sağ olsun. Bələdiyyələrimiz də sağ olsun. Məni yada salıq. Belə qocaman müəllim kimi həyətimizə gələnlərin də canı sağ olsun. Nə yaxşı ki, belə şeylər var ki, bizim kimi qocaları məsələ yada salmışsınız. Mən öz-özümə müəyyən vaxtı elə bir giləylərdim ki, bu qədər yaşı itirmişəm, bu qədər mənə al təhsilli uşaqlarım var. Niyə bizi yada salmırlar görürsən? Deyəsən, mən belə bir sözüm həyata keçirdi. Allah haqqa. Məlumə, üzr istəyirəm. Sağ ol. Mən çox xahiş edirəm, amma səmimi cavab verəsiniz. Mən bilmək istəyirəm. Bugünkü müəllim adı ilə siz yaşadığınız dövrdə, onda biz uşaq idik, müəllim adı arasında hansı fərqlər var və sizi bu qane eləyir mi? Ay, sağ ol, bax, elə mən düşündüyüm odur. Əgər indi mən yenə hökumət mənə qərar versə, həminki zövqlə işləyərək, indiki müəllimlərlə razı dövləm, razı da düşə bilmirəm. Fərdə müəllimə. Müəllimin
mübarı şirin olan da hayat onun için çok şirin olur, manalı olur ve uzun müddet ömür sürür. Ama çürüğü olan da ister istemez onun eziyeti bitmiş olur. Evet. Ben de siz diyenden çok razıyım ki yani hemen siz müellim işlediğiniz dövürlerde müellime olan yüzüme söz gelmedi, töhmet yazılmadı. Dikkat, hem müellime dikkat, hem müellim mesuliyeti. İndikinden kat kat yükseliydi. Bizim de maksadımız oydu ki yani indiki genç nesile o vakti müellimlere nece münasebet vardı. Hemen münasebet olsun. Müellimler de aynı formada olsun ki inkişaf ediyor. Siz çektiğiniz insanların ekseriyeti Şakir ayında muhtelif vazifelerde işleyen adamlardı. Respublika için faydalı olan adamlardı. Buna göre de örnek olarak biz seçme Respublika için numune gösterilecek adamların kapısına gelmişiz. Siz de çok sağ olun ki etraflı danıştınız. Yekun olarak Hamir müellimin bir sualı varsa verebilir. Ferdi Mehmet, hayş edelim ki öz arzu ve isteklerini bildiresin. Bak o ders dediğin şagirdlere, sonra bizim halkımıza kısa konkret. Deyirəm halkımıza deyirəm emin emallıq, sülh, cavanlarımıza can sağlığı, uzun ömür. Ne kadar yaşayırlar üzümünü ömür için. Hükümetimize de, prezidentimize de, belediyemize de, kendimizin ahlaklı adamlarına da. Çok sağ ol. Ondan sonra beni sayıp buraya geldiğinize göre size de çok teşekkür ederim, minnettarlığımı bildiririm. Benim kimi kocalarıyla nezere almak lazımdı ki bu uzun müddet işliydi, izler bırakıptı. Evet. Bu izleri nezere almak lazım. Ben vakti ne ahlak dersi diyen de uşaklara kızlar değil. Ne ki boyu bu boyda şeydi, bu bize ne örgedireyim. Ama bilmiyorsan ki ahlak nedir? Ahlak şuurdan gelen şeydi bu. Ben ders dediğim uşaklar da hele canları sağ olsun, hürmetimi saklayırlar. Ben de onları öyle bir bala kimi kabul edeyim. Asıl fedakar müellime için en büyük hediye onların yetiştirdiği şagirdlerin onlara kaygısıdır, samimiyetidir. Kurtardıktan sonra hansı vazifede olur olsun her an ona nevaziş göstermesi, problemin elinden meraklanması, yaşlaştıktan insan hemşe umur ki en azı ünsiyette olsun, keyifli sohbetlerle, samimi münasibetle bir yadda kalsın. Hayat edirəm ki, bütün şagirdleriniz de, tanıdıklarınız da dikkat getirsinler. Sizin indiki yaşta kaygıya büyük ihtiyacınız var. İnşallah bu ihtiyacınızı sevimli şagirdleriniz devam edir. Nurlu Şehir kanalının tamaşaçıları, biz size təqdim ettiğimiz Hamacül müəllimə, Şəfiqə müəllimə, Xalidə müəllimə, Amadə müəllimə və eləcə də Fəridə müəlliminin müsahibəsini təqdim etdik. Bu müsahibəyə görə müəllimlərin hər birinə təşəkkür edirəm. Allah canlarını sağlıq versin. Siz de xahiş edirəm bu verilişə baxanda öz müəllimlərinizin, öz şagird yoldaşlarınızın xatirələrini bir daha yadınıza salın və verilişi bir-birinizlə paylaşmağı xahiş edirəm. Sağ olun, baxdığınıza görə, bizi izlədiyinizə görə siz tamaşaçılara da öz minnətdarlığımızı bildiririk.